dişi diri çıxartdılar. Ağzımdan dişi diri çıxartdılar. Burada mənim öz dişim diri. Bu barmağımı özü buradan götürdüler. Orada kəlfətindən vurdular. Təmiz kəlfətin idi. Nə idi bilmirəm. Dəmir. Ondan vurdular. Çəkdilər. Nə qədər adam olardı işkəncə görən? Təxminən sənin... Olardı hardasa 1000-1500 işte belə çox olardı. Çox. Yəni o səsin 2000, bəli, çox olardı.